Müdafiə Nazirliyinin mənimsəmədə ittiham olunan Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi General Mayor Nizami Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Cəlal Qazumov, Quru Qoşunlarının Maliyyə İdarəsinin rəisi Bayram Bayramov və həmin idarənin zabiti Vüsal Əlizadənin dövlət təhlükəsizlik xidmətində başlanılmış cinayət şübəsinə məhkəmə prosesinin hazırlığı icrası davam etdirilib. Bakı Hərbi Məhkəməsində hakim Fikrət Əliyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları yenidən dəqiqləşdirilib. Daha sonra Nizami Məmmədovun vəkili Şəhət Mirzəzad müvəkkilinin ev dostluğuna buraxılması ilə bağlı vəsatətlə çıxış edib. O bildirib ki, iş üzrə generalın dövlət büdcəsinə vurduğu 18 milyon manat zərərdən 12 milyon manatı yaxınları və qohumları tərəfindən ödənilib. Bizim məqsədimiz zərərin tam olaraq ödənilməsi istiqamətində işlərin görülməsidir. Nizamiyyə Məmmədov barəsində ibtidai istintaq başa çatıb. Onun şahidlərə zərər çəkənə təsir etmək kimi bir fikri yoxdur. Azadlıqda olsa zərərin ödənilməsi təmin olunacaq deyə bildirib. Digər təqsirləndirilən şəxslərində müdafiəçiləri müvəkkilləri ilə bağlı seçilən qət imkan tədbirinin ev dostluqluğu ilə dəyişdirilməsini məhkəmədən xahiş ediblər. Dövlət ittihamçısı Fuad Musayev hazırki vaxtda təqsirləndirilən şəxslə bağlı seçilmiş qət imkan tədbirinin dəyişdirilməsi ilə bağlı hər hansı bir əsasın olmadığını və vəsatətin təmin edilməməsini məhkəməyə təklif edib. Məhkəmə vəsatəti təmin etməyib. Proses sentyabrın 22-də davam etdiriləcək.